Aytekin, özün evindeki kimi hiss elə. Mənim evə nə vaxt qaydacağım hələ dəqiq deyil. Burada soyuducuda, səbətdə nə tapdım pişiriyə. Özüm də gələndə bazarlıq eləyəcəm. Ay qız, nə bazarlıq? Azadı gözləyirəm. İndi bir xəbər çıxsın, çıx geyrik. Hər halda. Axşama qədər cavab çıxmasa ac qalacaqsan. Hə, mən getdim. Yaxşı yol sən. Sağ ol. Sağ ol. Yaxşı, qısası. Mən bu qadından şübhələnməyə başlamışam. Xədicədən yoxsa qonşusundan? Xədicə İsmail qızından. Orxan, burada iki variant var. Ola bilər ki, o oğlan... Adı nə idi? Ümid. Hə, Ümid. Sonradan başqa bir səbəbdən əlil olub. Ya da ki, əksinə. Elə əvvəldən... Yox. Yox. Axı sürücü vurduğu adamın fiziki qüsurlu olduğu barədə heç nə deməmişdi. Hə, budur. Uşaqla bir yerdə. Adı nə idi bu qadının? Adı Xədicə idi. Xədicə. Atanın ruhuna hürmet elə bala. Onun sənə bir tikə çörək üçün qoyub getdiyi şirkətin ofisində başqa bazarlıq açma. Məni dost tanış içində biabr eləmə. Oturub durduğun adamları düzgün seç. Səni demirəm abla. Özü bilir.
Günəş, bu hərəkətimə görə məni bağışla. Cəsarətim çatıb səndən üz açıq danışa bilmədim. Biz indi uşağı özümüzlə apara bilmirik. Ona görə də onu sənin yanında qoyub gedirəm. Bilirsən ki, səndən başqa heç kimim yoxdur. Amma işləri orada qaydaya salan kimi gəlib oğlumu götürəcəm. Qoyduğum pul bir şey deyil, amma yenə də ümidi sənə tapşırıram. Hər ikinizi öpürəm. Ora çatıb nömrə alanda səni zəng eləyəcəm. Özünə və ümidə yaxşı bax. Aytəkin. Ah Aytekin. Bile ki səhərdən axşama qədər işdə oluram. Gör neynədim. Mən indi neyin geçəm? Orxan, sabahın xeyir. Bura gəlmək istəmirsən? Gözləyirəm. Sabahın xeyir. Sabahın xeyir, cənab leytenant. Əyləş. De görüm, neyniyə bildin? Sürücünü dindirdin? Bugün dindirəcəm. Birazdan. Bunu sürücüyə göstər. Gör, tanıyır yoxsa yox. Nə deyim soruşam? Kimdir bu qadınla uşaq? Sən soruş, qoy baxsın görsün, tanıyır yoxsa yox. Əgər tanıyırsa, qoy yadına salsın, görüm kimdir və hardan tanıyır. Otur da zənliyər. Nə çox bağırsan, hər şey var da sunuz. Güneşten çıkmayan iş. Həmişə tezdən gəlirdi. Bugün nədənsə gecikir. Sen yemeği ye. Sonra derman da atmalısın. Yəqin bir işi çıxıb. Ona görə gecikir. Mən də işe gitmeliyim. Deyəsən güneşli geldi. Sabah sözlerimi yaxın. Sabahın xeyir. Kimdir gələn? Güneşli. Geç kızım. Sabah səhərəm Sabahın xeyir qızım. Oy, bu balaca balık kimdir? Sənindir? Bağışlayın. Sizi desin heyecanlandırdım. Bilseydim zəng eləyim sonra uşağı götürərdim. Ümid Rəfiqəmin oğludur. Bir müddət mənim yanımda qalacaq. Biraz uğursuz hadisədir. Ayaqüstü söhbət deyil. Rəfiqənin oğlunun adı Ümiddir. Geç kızım. Her şeyle gözlenilmez oldu ki seni de ayaküstü sorgu suala tuttuk. Hamid. Ne oldu
oldu sənə Həmid? Həmid. Bəlkə dərman içəsən, hə? Su. Su gətirmə. Get. Zəngər xanım, Həmid dayı nəsə olub? Yox, yox. Yəqin uşaqla gəldiyimə görə əsəbləşib. Of Aytekin. İkinci dəfə məni pis vəziyyətdə qoydu. Nə oldu sənə birdən-birə, Həmid? Ümid yenə gəldi. Bildim elə. Ona görə həyəcanlandım. Amma bu başqa ümid idi. Zərniyar. Fikrini dəyişməmisən. Hansı fikrimi? Axı sən deyirdin, günəş bura köçsün. Deyirdim. Amma indi vəziyyət dəyişdi. Günəş tək deyil. Deməm, fikrini dəyişdi. Zərniyar, əgər etiraz eləmirsənsə, qoy burada qalsın. Həmid, mən sənin istəyinə etiraz edə bilərəm. Bir də ki, elə mən də sənin kimi fikirləşirəm. Rahat ol, Həmid. Bizim reaksiyamız sənin xətrinə dəyməsin. Uşaqla gəlişin çox gözlənilməz oldu. Bizim uşağımız olmasa da Həmid çox uşaq istəyən adamdı. Sən dediyin kimi bizim də öz uğursuz tarixçəmiz var. Bilirəm. Həmid dayı Dur, üst başını dəyiş, uşağı da rahatla. Mən işə gecikirəm, qoy gedim. Həmid dayım biraz həyəcanlandı, ondan müğayət ol. Hoş narahat olma.
Görüm sana kəndçi qızım. Bir keyləşdirib də. O işə götürən ağlı yoxdur. Mən evdən, söz-söhbətdən qaçıb gəldim. Xəbəriniz var. Siz də buradan başlamışsınız, mən baş benç baxarım. Qoy keyfini tutun. Zəhərman nə yaxşı şeydir. Gül kimi qızı qoyub, düşmüsən bir dənə kəndçi qızın dalıca. Sənə böyük hörmətimiz var. Bəş sizə. Elmira xanım nə deyir bu məsələyə? Bu axşam bilinəcək nə deyir. Yəni, bu axşam sizdə qiyamət qopacaq. Onsuz da bizim evdə hər axşam o qiyamət qopur. Öyrəncəliyəm. Yox, sən gel. Mən yorğunam, Allah. Burada qalacağım. Bəlkə evdə getmədim. Onda mən gedim, əyim başımı dəyişim. Adamla görüşməyim. Get. Tez qutarsan, gələrəm bura. Get. İşimi bitir, gəl. Buradayım. Yaxşı. Salam. Haradasan? Aeroportdayım. Şərqimi yola salın. Yaxşı, işi bu qutar mənə zəmir. Nə oldu? Gedib Pərviz gilə. Birinci qəbr üstünə gedərik. Sonra da evlərinə. Bəlkə nəsə lazımdır onlara. Bir köməkdən. Yarım saata gəlirəm. Uzağı bir saata yanında. Yaxşı. Oldu. Dünən axşam tapşırığınızı yerinə yetirdim. Ərzaqlar işlənsin, xəbər yəqin ki, bir-iki günə çıxarıq. Salam Zəminə xanım. Salam Nəsrin. Nə olub? Heç, rəfiqəmlə danışırdım. Salam Zəngər xanım. İşlər necədir? Hər şey qaydasındadır. Lap yaxşı. Zəngər xanım, sizə lazım deyiləm ki. Yox. İşinlə məşğul ol, lazım olsa çağırır. Cənab polkovnik, sizdən yol nəqliyyat hadisəsi ilə bağlı olan cinayət işinin vaxtının uzadılmasını xahiş eləmək istəyirdim. Bəli, mümkünsə. Araşdırmalar zamanı müəyyən olub ki, həmin sürücü 5 il bundan qabaq da adam vurub. Həmin işi qaldırıb bir də baxmaq istəyirəm. Bəli, var qüvvəmizlə çalışırıq. Başa düşürəm. Baş üstə cənab polkovnik. Oldu, çox sağ olun. Cənab leytenant, yaxşı ki özün söhbətin üstünə gəldin, çıxdın və hər şey eşitdin. Xəlilov hesabat istəyir. Mən bir də ona yalvarmaq fikrim yoxdur. İşi təcili bağlayıb təhvil vermək lazımdır. Cənab kapitan, mən telefon söhbətini eşitməmişdən əvvəl gəldim ki, sizə son xəbərləri çatdırım. Hətta belə. Bəli, hətta belə. Yaxşı, söz güləşdirmə. De görüm, nə son xəbərlərdir? Sürücü şəkildəki qadını tanıdı. Tanıdı. Hə, tanıdı. Nədir, sən də təəccübləndin? Mən də sən bu şəkli sürücüyə göstərmək qərarına gəldiyin üçün bu xəbərə hazır olmalıydın. Burada axır vaxtlar mən özüm də səndən şübhələnməyə başlamışam. Mən bilmirəm bu şəkil hardan çıxdı və onu niyə sürücüyə göstərmək qərarına gəldin. Sən sürücünün dediklərini mənə deyil. Mən sənin suallara cavab verəcəm sonra. Məncə sən sürücünün nə deyə biləcəyini artıq təxmin edirsən. Mənim deməyimə ehtiyac yoxdur. Orxan, uzatma.
Yaxşı. Sürücü bu şəklə çox baxandan sonra dedi ki, bu qadın onun 5 il əvvəl vurduğu oğlan anasına oxşayır. Amma bu onun biraz cavan vaxtıdır. Orxan, sən düz dedin. Mən bu cavabı eşidəcəyimi təxmin eləmişdim. Amma %1% ehtimalla. Muradım, mən sənin bu tapmacağından baş açmıram. Biz onsuz da bu qadını axtarırdıq. Tapandan sonra da sürücü ilə görüşdürəcəkdik, danışdıracaqdıq, işi aydınlaşdıracaqdıq. Mən bilmirəm bu şəkil hardan çıxdı. Bu işin açılmasına nə kömək elədi? Bu işin açılmasına heç bir köməklik eləmədi. Amma Orxan, biz o qadının evində, daha doğrusu mənzilinin qapısında kamera quraşdırmalıyıq və o mənzili nəzarətdə saxlamalıyıq. Biz o qadını axtardığımız üçün qaçıb gizlənib. Amma harada olur olsun, qayıdıb ora gələcək. Yaxşı, mən çıxmalıyam. Sən maşını çıxartdın servisdən? Yox, hələ yox. İstəyirsənsə mən səni evə apara bilərəm. Hə, lap yaxşı. Bugünlük bir işim qalmayıb. Oldu. Onda çıxanda zəng vuraram, maşının yanında görüşərik. Yaxşı oldu. Hələlik. Hələlik. Bəli, işdirəm. Hər vaxtın xeyir Elmira xanım. Aqibətin xeyir. Dünən telefonum sönmüşdü. Sonra birdən yadıma düşdü ki, səninlə danışa bir xəbər bilmədim. Gördüm gecə dedim, sabah danışarım. Nə var nə yox, Cabbardan nə xəbər var? Axşam gəlib çıxdı üzurdan, hə. Ölən atası deyib ki, polis məsələsini özü həll eləyəcək. Mən də sənə zəng elədim ki, nigaran qalmayasan, həm də ki, heç kimə ağız açmayasan da. Amma telefonun sönülü idi. Hə də, neyniyəsən? Gözləyək də. Onsuz da Cabbarın bu işlə əlaqəsi yoxdur. Neysə. Yaxşı, sağ ol. Hələlik, çox sağ ol. Sağ ol, Teğmen, sağ ol. Sağ ol. Nə bilim, elə bir apardığımız bu işlərdə nəsə bir boşluq var. Nəysə başa düşə bilmirəm. Boşluq deyil, qaranlıq məqamlardır. Onları da vaxtı çatanda biləcəksin. Hələ ki, vaxtı çatmayıb. Yaxşı, başını çox yorma. Gəl sənə bir sual verim, sən də cavabını tap. Nə deyirsən? Sualı ver. Qədim adətlərə görə dərvişlər nə yalan danışmazdılar, nə də xəbərçilik eləməzdilər. Deməli, bir gün bir dərviş səhralıqda oturur bir daşın üstündə. Bu zaman bir yolçu təngənəfəs gəlib oturur onun yanındakı daşın üstündə. Biraz nəfəsini dərəndən sonra
üzün dərvişə tutub deyir: Ağa dərviş, bəs mən şahın qəzəbinə tuş gəlmişəm. Onun adamları məni axtarırlar. Əgər buradan gəlib keçsələr və səndən məni soruşsalar, məni gördüyümü deməzsən. Yolçu bu sözləri deyib, səhralıqda gözdən itir. Dərviş də öz oturduğu daşın üstündən durub, oturur yolçu oturan daşın üstündə. Bir müddət sonra şahın adamları gəlib çıxırlar. Dərvişdən soruşurlar ki, ay dərviş, buradan kimsənin keçdiyini gördün? İndi Orxan, sənə də sualım budur. Tap görüm dərviş şahın adamlarına nə cavab verdi? Dərvişin sualına cavab tapmaq Xədicəni tapmaqdan çətin oldu. Yox, cənab leytinant. Sualın cavabı elə sualın içində idi. Dedim axı, yolçu gedəndən sonra dərviş qalxıb yolçunun oturduğu daşın üstündə oturdu. Və şahın adamlarına da onun cavabı belə idi: Mən bu daşın üstündə oturandan buradan heç kim keçməyib. Zərniyər, bilirsən bizi kim toya çağırıb? Kim? Fərman yadındadır. Bir yerdə işləyirdi. Uzun arıq da bu. Yadıma düşdü. Bildim. Bax, həmin o Fərmanın kiçik oğlunun toyudur. Dün zəng eləmişdi, bizi də toya dəvət elədi. Xoşbəxt olsunlar. Lap yaxşı. Toy nə vaxtı? Gələn bazar. Gələn bazar. Uşaq ağlayır. Sən get, mən özüm yığışdıraram. Yox, sən Nigər xanım, narahat olmayın. Mən Ümidə bir dənə baş çəkim, qəlbim yığışdırır. Çox sağ ol. Allah səndən razı olsun qızım. Hə. Yaxşı olar. Biz də özümüzə bir əl gəzdirərik. Toya görə deyil. Bilirəm, bizim qadınların toya hazırlaşması özü böyük bir mərasim belə. Bəs necə? Allah bəzəyi-düzəyi xanımlar üçün yaradıb. Düz demirəm, Günəş? Zəngər xanım, istəyirsiniz mən bibimə deyim, gəlsin siz elə burada, evdə bəzəsin. Doğrudan, elə olar. Niyə olmur ki? Nə yaxşı. Onda de gələn bazar gününə, hə? Hə, deyərəm. Çox sağ ol, Günəş. Nə yaxşı olur. Yaxşı olar. Allah. İşlərimi bitirdim. Bir tapşırığınız yoxdursa mən gedim. Hə, gedə bilərsən. Amma deyən, mən səni yola salım, hə? Sağ olun, Əmdə. Sağ ol, qızım, sağ ol. Gedək qızım. Günəş, dünən Həmidlə mən qərara gəldim ki, sən burada, bizim yanımızda qalasan. Hər gün gedib gəlmək çətin olacaq sənə. Bir də ki, niyə axı boş yerə kirayə pulu verəsən? İndi ümid də var. O bizim xatirələrimizi təzələdi. Bizim də Ümid adında bir oğlumuz var idi. Yanğında biz onu itirdik. Elə bayaq Həmidin halının dəyişməsinə də səbəb bu idi. O gündən Həmid də mən də özümüzə gələ bilmirik. Sənin qucağında uşağı görəndə hər şey təzədən yadımıza düşdü. Elə bu ümid də bizim balamız. İkiniz də burada qalın. Onsuz da necə deyərlər, evimiz də ürəyimiz kimi genişdir. Çox sağ olun Zəngər xanım. Siz çox yaxşı insanlarsınız. Təşəkkür eləməyə söz tapmıram.
Heç bir təşəkkürə ehtiyac yoxdur. Get hazırlaş qızım, yaxşı. Sağ olun, çox sağ olun. Salam dostum. Salam, Adın nədir? Arif. Arif bala, sən bu həyətdə çoxdan yaşayırsan? Bəli. Deməli bu həyətdə yaşayanların hamısını tanıyırsan, hə? Hə? Əlində çəli ilə gəzən qoca bir kişi var, ha? Bilmirsən o neçinci mərtəbədə yaşayır? Hə. O Həmid dayıdır. O 5-ci mərtəbədə yaşayır. 5-ci mərtəbədə. Bəli. Zirək oğlansan. Zirək bilirsən nədir? Güclü. Güclü. Afərin güclü dostum. Sağ ol. Sağ ol. Sağ ol. Bugün sizə çox əziyyət verirəm. Əziyyət deyil, xoşdur. Çox sağ olun. Sağ ol. Hər olmaz bibi. Axşamın xeyir. Axşamın xeyir. Nə gec cavab verdin? Elə indi bu dəqiqə girdim evə. Elə mən də səni yığacaqdım. Zərnigar xanımla necə? Yola gedirsən? Zərnigar xanımgil çox yaxşı adamlardılar. Mənə bugün dedi ki, köçüm onlarda qalın. Nə yaxşı. Allah razı olsun onlardan. Günəş, o nə səsdir elə? Evdə kimsə var? Hə, Aytəkinin uşağıdır. Hələlik məndə qaldı. Nə Aytəkin? Nə uşaq? Uzun söhbətdir bibi, görüşəndə danışaram. Hə, bir də yadımdan çıxmamışkən qoy deyim. Zərnigar xanım gələn həftə toya gedəcək. Xahiş elədi ki, sən onlara gələrdin.
Gələ bilərsən? Gələrəm, niyə gəlmirəm? Amma bir gün əvvəl mənim yadıma salarsan, yaxşı? Hə, yaxşı. Oldu bibi. Oldu, sağ ol. Axşamınız xeyir Günəş xanım. Zəng elədim, cavab vermədiniz. Yəqin ya yatırsınız, ya da nömrəni tanımadınız. Hal-əhval tutmaq üçün zəng eləmişdim. Bir də bilmək istəyirəm ki, zənglərim, SMS-lərim sizi narahat eləməz ki. Gecəniz xeyrə qalsın. Hörmətlə, Murad. Gündən nə acı bir taleyim var mənim. Hər zaman tənhalıq olub dostum, həmdəmim. Qəlbimin sirrini hey danışdım göylərə, ümid edib inandım bu dünyaya. Geç kızım, geç. Bak, bura senin otağındır. Özünü evindeki kimi hiss elə. Yaxşı. Çok güzel otaqdır. Vaxtı ikən Həmidlə böyük arzularla yaşayırdıq. Otaqlardan birini oğlan uşağı üçün, birini də qız uşağı üçün hazırlamışdıq. Ama kısmet değilmiş. Neyse, sen de bizim kızımız. Qoy bu otaq senin olsun. İndicə şirniyyat verdiğimiz şirketlerin birindən zəng eləmişdilər. Güya işçiler arasında kütləvi mədə bağırsaq bozuntusu baş verib. Və bunun səbəbi bizim məhsullardır. Bu necə ola bilər? Hazırlanma texnologiyasında və prosesində heç bir səhv ola bilməz. Birinci gün deyil ki. Axırıncı dəfə ərzaqlar
Başqa dükandan alınıbsa bu başqa məsələ. Amma yenə də mən inana bilmirəm. Məktəbi bitirdikdən sonra nə şəhərə gəlmə imkanım oldu, nə də ali məktəbə daxil olmaq imkanım olmamışdı. İndi nə qədər ki əlimdə bu imkanlar var, istifadə eləmək istəyirəm. Yaxşı eləyirsən qızım. Biz də sənə istəyinə çatmaq üçün əlimizdən gələn kömək eləyəcəyik. Amma sənə çətin olacaq. İndi Ümidə də sən baxmalısan. Ümidi anası gəlib götürəcək. Zəngər xanıma da demişəm. Rəfiqəm bir Moskvadakı işlərin qaydaya saldıqdan sonra uşağı gəlib aparacaqlar. Nə olar? Həmin də uşağın yemək vaxtıdır. Biz qalxaq evə. Kimi? Ay Elmira, biz də Həmidlə ilk dəfə belə təəccüblənmişdik. Ümid Günəşin rəfiqəsinin oğludur. O Günəşə tapşırıb uşağı, Günəş də bizə köçüb. Görürsən, yaxşı yeniliklər də var. Gel qızım, Ümidi gətir, xalası da görsün. Yemeği de çek Elmira. Öz evinde utanma. Narahat olma. Hoş olsun.